Ermənləri torpaqlarımızdan qovduq. Azərbaycan bayrağını torpaqlarda ucaltdıq. Azərbaycan xalqının ən böyük arzularını yerinə yetirdik. Bəli, 30 il Ermənistanın işğal altında saxladığı Azərbaycan torpaqları 44 günə döyüşçülərimizin qanı canı bahasına geri qayıtdı. İllərlə qələbə hissinin nə olduğunu bilməyən bir xalq nəhayət ki 200 ildən sonra qazandığı zəfərin zövqünü yaşadı. Bu zəfərin arxasında təbii ki Prezident İlham Əliyevin xarizması, liderlik keyfiyyətləri və cəsarətli qərarları dayandı. Ordusunun və xalqının birliyinə arxalanan Ali Baş Komandan bütün mifləri dağıtdı. Azərbaycanın silah arsenalını genişləndirməklə güclü ordu qurdu. Xalqın, sadə vətəndaşların yanında olmaqla birlik-bərabərlik nümayiş etdirdi. Dövlət başçısı bu keyfiyyətləri ilə qələbənin bir addımlığında olduğumuza inam, əminlik yaratdı. Gördülər bizim gücümüzü. Xalq öz sərkərdəsinin ətrafında sıx birləşdi, ona güvəndi. 30 ilin nəticəsi 44 günlük vətən müharibəsində göründü. Müzəffər Ali Baş Komandanın rəhbərliyi ilə döyüş tapşırıqlarını yüksək səviyyədə yerinə yetirən silahlı qüvvələrimizin şanlı qələbəsi bütün dünyaya bəyan edildi. Düşməni öz torpaqlarımızdan qovmuşuq, sizin kimi əskərlərin sayəsində. Bütün dünya gördü ki, Azərbaycan əskəri, Azərbaycan zabiti nəyə qadir? Qalib komandanın başçılığı ilə Qarabağda bütün infrastruktur yenidən qurulacaq. Bax, ermənicə nəsə yazıblar orada, deyən. Sökmək lazımdır bunu. Bax, belədir. Yəni, Azərbaycan torpağını hər şeydən təmizləyir. Bax, gəldi, orada saxladı, əskərlərlə görüşü, əskərlərə ruh vermək. Bilirsiniz, bunlar hamısı çox vacibdir. Cəmiyyətdə bu çox böyük ruh yüksəkliyini gətirir. Çünki insanlar artıq torpaqlar üçün darıxıb. Ali Baş Komandan Azərbaycan xalqının qəhrəmanlıq salnaməsini yaratdı və 44 günlük vətən müharibəsinin əsil qəhrəmanına çevrildi. Azərbaycanın ərazi bütövlüyünü bərpa edən lider kimi adını əbədi olaraq tarixə yazdırdı. Çünki biz 44 günlük döyüşdən qalib əskər kimi çıxdıq. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan əskəri! Qarabağ! Qarabağ!